2013-də yerli və xarici məşhurların iştirak etdiyi dəbdəbəli toyun səbəbkarları məlum olub. Böyük sarayda keçirilən və Murat Boz, Fərhad Köçər, Leonid Agutinin qazıldığı gecə sosial şəbəkələrdə geniş müzakirə olunub. Türkiyə mediası toyun sahibini Azərbaycanlı iş adamı kimi təqdim edib. Baku WS xəbər verir ki, Qafqaz Info'ya toyla bağlı bəzi məlumatları əldə edib. Məlum olub ki, toyun səbəbkarları Güləndam Əhmədzadə və Fərrux Həsənovdur. Onların valideynlərinin kimliyi ilə bağlı məlumat verilmir. Hətta toya dəvət olunan məşhurlara bu barədə xəbərdarlıq edilib. Qeyd edək ki, Türkiyə mətbuatı Muradın Bakıdakı toydan aldığı qonorarın miqdarı barədə məlumat yayıb. Bildirilib ki, Boz Azərbaycanlı iş adamından toyda iştirak müqabilində 400 min dollar, təxminən 700 min manat pul alıb. İddia olunub ki, Pop Ulduz Türkiyədən Azərbaycana özəl təyyarə ilə gəlib.